Rusun məramları nəzarəti altında olan Dağlıq Qarabağdakı ermənilərin sıx yaşadığı ərazilərə əcnəblərin girişinə icazə verilmir. İndi Qarabağın bu bölgələrinə daxil olmaq istəyən əcnəblərin siyasi əvvəlcədən Rusun məramlarına təqdim olunmalıdır. Ermənistanın diaspora məsələləri üzrə baş səlahiyyətli nümayəndəsi Zareh Sinanyan RIA Novosti-ya açıqlamasında bu məsələnin Rusiya Xarici İşlər Naziri müavini Andrey Rudenko ilə müzakirə etdiyini bildirib. Rusiya və ya Ermənistan vətəndaşlığı olmayan insanlar bununla əlaqədar problemləri yaşamağa başlayırlar. Nəhəng bir diasporumuz var, yayda Ermənistana gəlməyə öyrəşiblər. Onlar həm də Dağlıq Qarabağı ziyarət etməyi sevirlər və bu yay bir çox insan Dağlıq Qarabağa getmək istədiyi halda hazırki rejim səbəbindən bunu edə bilməyəcəklər, deyə Sinanyan qeyd edib. Sinanyan həmçinin bildirib ki, indiki qaydaya görə Qarabağa səfərdən 7 gün əvvəl ərizə göndərmək lazımdır. Daha sonra Rusiya sülh məramlarına siyahı göndərilir və onlar kimin girişinə icazə olub-olmadığına qərar verirlər. İndi pandemiyanın bitmədiyi və turizm mövsümünün başlamadığı üçün hələ ki müraciətlər azdır. Ancaq getmək istəyənlər hələ də var. Təşkilatların və ölkəyə girişi qadağan edilən insanların siyahısı var, deyə Sinanyan əlavə edib.